ABŞ. Deməli, məclisin axırıdır, olmuş yedir ya. Məclisin axırıdır. İki quda çıxırlar qabaqa var. Bir mikrofon yazır ki, ABŞ, ABŞ çox yaxşı adam. ABŞ çox gözəldir. ABŞ belədir, ABŞ belədir. Bir nəfər də vəziyyəti bir böyründən keçirmiş. ABŞ belə, ABŞ belə olmuş hadisəli vallahi danışlar. Mikrofon əlindən alıb elə. Qələt eləyir ABŞ. ABŞ müsəlmanın düşmanı. Bugün ben böyle bir şey, aslında işlenmiş bir usul ama her defede işliyor. Hamımızda böyle bir şey var. Oturup televizyona bakıyoruz. Niye buradan geleceğim onu diyorum. Ben televizyona bakanda biri birinden alır kuytu ve başlayıp çevirmeye. Hamımızda olup da vermem bakıyorum. Ve təsəvvür edin, 4 tane kanalı dalbadal değiştirsiniz, maraqlı bir aralarında diyalog alınır. Mən televizor bir dənə gətirmirəm, çox üz istəyirəm ki, mən televizorumuzu gəl. Gəl, abi. Gəl, televizordur, təsəvvür edin, da neyini yollamız budur. Sağ ol, düz tutursa kanalı. Gəl, mən yoxluyam, qədər nardır. Ağlar, şey ilişdi, bu daşımı dişləmək lazım. Gəl, peki, ben edeyim, adiyanları çevirmədim abi, görsən, abi. Çıq, eləyərəm. İnansız hələ birbirimizi təzə tanıyırız. Yəni, yarım saat burada görmüşəm bu televizyonu. Yaxşı işlər. Başlayaq. Görək nə tər alır. Yaxşı sən, misal. Etdik. Show business. Aha. Salam, hər vaxtınız xeyirli olsun. Show business xəbərləri efirdədir. Bu yaxınlarda hamımızın yaxşı tanıdığımız müğənni Bülənd Ersoy səhnəyə çılpaq gəlir. Yenicə doğulmuş körpəni həkim soyunub geyinmə otağında son təlimatlarını verərək meydan şeye bırakır. Rəqib komandanın hücumçusu isə göbələyin üstünə Holland indirir. Onu çox qəyər qoyur. Ondan sonra soy düzdən badımcan turşusunu götürür. Dima Bilan alqış sədaları altında səhnəyə çıxır. O səhnəyə çıxan an özünü batıran uşağın altını təmizləyib, təzədən pampersini geyindirib, yeridən meydançaya bırakırlar. Lakin zədə alan futbolçu hələ də yerdə uzanır. Hudur həkimlər ona yardım etmək üçün onun ayağına ehmalca mayonezi yapır. Farqaya birəliyib kənara qoymaq lazım. Sonra 2 ədəd xiyar, 4 ədəd pomidor, 6 ədəd badımcan və 2 dəstə kişmişi götürüb Dipçək adlı xor dərnəyi yaratmaq lazımdır. Hələ ki yeni olan uşağı həkim ehmalca yerə qoyur. 11 metrli cərmə zərbəsi vurur. Oyunçunun başına dəyən topu xırda-xırda dolu. Qazana qoyulmaq lazımdır. Sonra inəyin başına tükəkdirən yalar izmanlar olur. ABŞ'dan Meksika'ya köçmə qərarına gəlir. O bu fikrə hamiləlikdən sonra doğuş ağır keçərsə həkim qadına qırmızı kart verir. Və o meydançanı tərk edir. Meydançanı tərk edir də o hakimə xiyar, baş qabıraq, bal qabaq, bunları götürüb yaxşıca yürüb, tərtəmiz olan müğənni otellərin birində hamamdan çıxarkən gəlir. Çimərlik paltarında kameralarımıza yaxalanan müğənnini yavaşca baş üstə çevirir. Arxasına 3-4 dənə şillə bulunur. Ondan sonra ağlayan yeni doğulmuş uşağı məşqçi öz yanına çağıraraq onu danlayır. O qapıya bir də qol buraxdığı tədqirdə onun çalatını çıxardır. Yerinə ləvəlki qoyur. Sonra isə qazanın ağzına sarımsaq iyi gələn müğənni tədbirə buraxılmadı. O buna etiraz olaraq keysəriyyə əməliyyatı qərarına gəldi. Nəticədə 11 uşaq, anası olan qadın,
Fanatlar tarafından alkışlarla karşılandı. Ronaldo'nun bu hareketine göre rakip komandanın oyuncuları onu Kaş'a davet etti. Kaş'a davet edilen tamaşaçı söz minnettarımızı bildirir. Bak bu tür tamaşaçıları gazabına tuş gelen Tarkan bu mesele hakkında danışmak istemedi. Bak böyle, bununla da bizim verişimiz sona. Nene 96 yaşında dünyaya uşaq getirdi. Ve o sonuncu dəfə fit çaldı. Bununla da bizim oyunu sona çaldı. Sağ olun, gecəniz xeyir.